videoya keçməzdən əvvəl kanala abunə olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Uzun müddətdir səhhətində problemlər yaranan əməkdar artist Zöhrə Abdullayeva xəstəxanaya yerləşdirilib. Oxu24.com xəbər verir ki, bu barədə teleaparıcı Hacı Nuran Hüseynov Facebook hesabında yazıb. Azərbaycanın əməkdar artisti Hacı Zöhrə xanım Abdullayevanı xəstəxanaya yerləşdirdiyi o bildirib. Qeyd edək ki, Abdullayevanın oğlu İsrafil Abdullayev 2018-ci il may ayının 24-də 47 yaşında vəfat edib. Bu hadisədən sonra əməkdar artist özünə qapanıb və səhhətində problemlər yaranıb. Xeyli çəki itirən Abdullayevanın durumu son günlər daha da ağırlaşıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.